Pandemiya təkcə Azərbaycanda yox, bütün dünyada ənənəvi təhsil modelinə ciddi təsir göstərib. Bunu kanalımıza açıqlamasında Ceyhun Məmmədov deyib. Deputat qeyd edib ki, onlayn təhsil sisteminə keçiddə internetlə əlaqə və eyni zamanda digər problemlər ortaya çıxdı ki, bu da təbiidir və bu problemlərin aradan qaldırılması üçün də adekvat tədbirlər görülür. Ümumiyyətlə, qeyd etməliyik ki, pandemiya təkcə Azərbaycanda yox, ümumiyyətlə dünyada ənənəvi təhsil modelinə ciddi təsir göstərdi. Yəni, pandemiya meydana çıxanda bir çox dövlətlər buna hazır deyildilər. Məsələn, mən sizə qeyd edirim ki, distan təhsillə də bağlı belə bir problem yaşandı. Bəzi dövlətlər bu sistemi qurmağa çalışmışdılar. Amma pandemiya dövründə onların da sistemində bu problemlər yaşandı. Yəni, ənənəvi təhsil daha effektivdir, daha səmərəlidir, bunu hər birimiz bilirik. Amma bu bir zərurət idi ki, bizim təhsil sistemimizdə pandemiya yaranandan sonra, meydana gəldikdən sonra onlayn sistemə və eyni zamanda distan təhsil və digər istiqamətlərdə tədrisin qurulmasına başlanıldı. Və burada sizin qeyd etdiyiniz müəyyən məqamlar ortaya çıxdı. Ancaq Təhsil Nazirliyi mən deyərdim ki, konkret olaraq TIMS proqramı üzərində işləyərək, demək olar, bütün universitetlərə və təhsil müəssisələrinə bu barədə öz təlimatlarını verdi, göstərişlərini verdi və bir çox universitetlər Microsoft Teams, Zoom və digər vasitələrlə tədrisi qurmağa çalışdılar. Burada bir sıra sizin qeyd etdiyiniz məqamlar oldu ki, məsələn, internetlə bağlı zaman-zaman problem yaşanırdı. Bəzi valideynlərin imkanları yox idi internetdən geniş istifadə ilə bağlı və bu baxımdan müəyyən biz problemləri yaşadıq. Amma ümumən götürdükdə mən hesab edirəm ki, bizim aidiyyatlı strukturlar adekvat addımlar attılar, qərarlar qəbul etdilər, amma bir çox digər məsələlərdə olduğu kimi zaman-zaman müəyyən mənada problemlərin çıxması da təbii idi. Yəni, belə bir problemlərin yaşanması, çünki qeyd etdiyim kimi, əvvəlki dövrdən heç bir ölkə buna tam hazır deyildi. Və indi qarşıdakı bir neçə ayda da aidiyyatlı strukturlar bunun üzərində işləyir. Bildiyiniz kimi, artıq belə bir fikirlər var ki, bir müddətdə pandemiya davam edəcək və ola bilər ki, sentyabr ayında da onlayn dərslər məsələsinə baxılsın. Deputat Ceyhun Məmmədov əlavə edib ki, bugünün tələbi olan distant təhsillə bağlı xüsusi ekspertlərdən ibarət qrup olmalı və hüquqi baza təkmilləşdirilməlidir. Ölkədə internet xidmətinin baha olmasını da qeyd edən deputat onda bildirib ki, bu amil vətəndaşların distant təhsil alması üçün problem yaradır. Mən deyərdim ki, pandemiya bir sıra aktual məsələləri də özü ilə bərabər ortaya çıxartdı. Yəni, bugün elə vətəndaşlar var ki, onlar ənəvi demək, təhsil ala bilmirlər. Burada bizim deyək, müəyyən əlilliyi olan insanlarımız, vətəndaşlarımız, tələbələrimiz, onların hüquqları ilə bağlı müəyyən məsələlər də var. Burada mən hesab edirəm ki, distant təhsili biz sistemi qurmalıyıq, gücləndirməliyik. Bunun üçün ekspertlərdən ibarət bir qrup yaradılmalıdır. Bu qrup bunun üzərində işlənilməlidir. Hüquqi baza daha da təkmilləşdirilməlidir və bu mövcud problemlər öyrənilərək bu məsələ ilə bağlı qərarlar qəbul edilməlidir. Və mən düşünürəm ki, bu istiqamətdə hazırda da işlər gedir. Yəni, nədən söhbət gedir? İnternet paketlərinin müəyyən mənada baha olması bu vətəndaşlarına bəzən problem yaradır. Bu kimi amillər aradan qaldırılmalıdır və bir də o sistemlə bağlı bütün məsələlər tam həllini tapmalıdır.